Günahsevənin əziz və hörmətli izləyiciləri, bir daha hamınızı xoş gördük, selamlayıram. Əziz izləyicilər, programın birinci verilişində Uluslararası 2-ci Güney Azərbaycan Forumunu Sayın Cəmal bəy Məmmədxanoğlu ilə danışdıq. İndi ikinci hissədə isə olduqca dəyərli bir qonağımız. Qonaq da demeyeyim, elə sözümü buradan geri alım. Ev sahibi Güney Azərbaycan Milli Hərəkatını yaxından izləyən, tanıyan, bilən, eyni zamanda bütöv Azərbaycan davasını, Türk dünyasının davasının ən önəmli akademisyenlərindən ki, hər zaman da bizim proqramlara sağ olsunlar, qatılıblar, dəstək veriblər. Sayın doçent doktor Gülara Yenisey hocamız proqrama qatılacaqlar. İndiki mövzumuz da Qarabağda nələr olur başlığıyla. Bilirsiniz ki, son zamanlarda Qarabağda bu təzahüratlar var, yol bağlama məsələləri var və. Əlbəttə İran mediasında çalışır bu məsələdə sanki Azərbaycan suçluymuş kimi göstərsin. O yüzden bu məsələni həm dərindən, həm yaxından bilən Gülara hocamızı çağırdıq. Ancaq mövzuya geçmədən əvvəl istərdim həm Gülara hocam, həm Məhsə xanım sizlərlə salamlaşsın, daha sonra mövzuya geçək. Gülara hocam, bir daha salamlar. Salamlar, saygılar. Bütün güzel sözleriniz için çok teşekkür ederim Kerim Bey. Sizi, Mehsa Hanım'ı, Günas TV'nin bütün çalışanlarını, yöneticisini ve bütün Günas TV izleyicilerin hamısını saygıyla salamlayıram. Buyurun. Çok sağ olun Mehsa Hanım. Hoş gördük Gülara Hocam ve Kerim Hocam. Aziz izleyicilerimiz birinci bölümde de beraber idik. Güney Azərbaycan Forumunu danıştık. Bu sefer de Kerim Bey'in bütün söylediklerine katılarak bir şeyler de ben ekleyeyim. Gülara Hanım, hakikaten bir ben de bir Azərbaycanlı ve Türk kadın olarak her zaman gurur duyduğum, örnek aldığım ve hürmet edildiğim çok hem akademisyen olması hem de akademisyenlerin üstünde milli akademisyen olarak bile ferahlandığım çok değerli hocalarımızdan da hoş gördük. Gülar Hanım, teşekkür ederim. Çok sağ olun, ben utandırsız. Çok sağ olun, teşekkür ederim. Hocam, çok sağ olun, hakikatleri söylüyoruz. Əlbəttə sabahçı bu İzmir'deki forumda eləcinin ən önəmli iştirakçılarından və dəstəkçilərindən biri də Gülara hocamdır. Sabahda yine orada biz danışıqlarına şahid olacaq. Gülara hocam, mövzu Qarabağda nələr olurdur, amma bir məsələ istəyirəm, İrana deyinim, daha sonra gedək bu Qarabağdakı olaylara. Artıq İranda biz etirazların 100-cü gününə şahidik və 3 aya aşırı 4-cü aydayıq. Mənim bir məsələ diqqətimi çəkdi, sizin də bir akademisyen kimliyiniz var o milliyyətçi kimliyinizin kənarında. O da bundan ibarətdir. Sanki bu son 100 gündə yaxın şərqdə, Xavərmiyana deyirlər İranda, bu terror qrupları biraz daha pasifləşiblər. Bu İranın başının məşğul olma anlamına gəlir mi? Səs var mı? Bəli, indi səs var. Bəli. Mən sualım belə edeyim, dedim ki, İranda indi 100 gündə etirazlar var, İran dövləti olduqca başı məşğuldur İrandakı etirazlarla bağlı, hətta öz varlığını qorumağa çalışır. Amma eyni zamanda başda Suriya olmaqla, İraq olmaqla, Yemen olmaqla, sanki orada bəzi İrana mənsub terror qruplar var. İndi bunlar Zeynəbiyyun olsun, Fatimiyyun olsun, Hizbullah olsun və başqa. Sanki burada bir o ölkələrdə biraz sakinlik vardır. Eyni zamanda əlbəttə məsələni bir də bağlayacağım İranın Qarabağ politikası ilə bağlı. Necə dəyərləndirmək olar İrandakı bu etirazları və İranın bölgədəki etkisi ilə bağlı? Çok güzel bir sorudur. Dediğiniz tespit de doğrudur. Son zamanlarda terör eylemlerinde ciddi şekilde azalmalar var. Bu dediğimiz bu Orta Doğu'da, Yaxın Şərqdə çok ciddi bir azalmalar görürük. Ama dikkat ederseniz bir tek mesele ki hiç gözünden yayınmır. O da araz boyu olup bitenler. Ve bilirsiniz ki tətbiqatlar keçirdiler, hərbi əməliyyatlar olur. Azerbaycan devleti de buna karşılık bazı əməliyyatlar keçirdi. Hərbi əməliyyatlar. Və indi də bildiyiniz kimi güncəldə, aktualdır bu Laçın koridoru məsələsidir ki, Quzey Azərbaycanda bir grup sivil eyləmçi, protestocu gedib orada öz torpağımızda, Qarabağda sivil eyləm gerçəkləşdirirlər. Burada əlbəttə ki, şeyin də rolu vardır.
İran istemir ki oradaki koridor, Zengezur koridoru açılsın ve bunun için de bu iş uzanır, yubanır. 2 ildi keçdi. Bilirsiniz ki Qarabağ 3 tərəfli anlaşmasında, 2 il önceki anlaşmada bildiğiniz kimi 3 tərəf də Azərbaycan, Ermənistan ve Rusya tərəfi barış gücü olarak, sülh məramlı gücü olarak burada Zengezur koridorunun açılması ve buna karşılık olarak da Laçın koridorunu Ermənistana bağlayan yol olarak ve Azerbaycan'dan, Qarabağ'dan da Naxçıvan'a yol olarak da Zengezur yolunun açılması nəzərdə tutulmuşdu. Ama 2 il keçir ve biz görürük ki bununla bağlı hiçbir ciddi adım atılmır Ermənistan tərəfindən. Ciddi adım atılmadığı kimi bunu da elinden geldiği kadar dikkat çekerek hem bölge ülkeler, hem Rusya'nın, hem İran'ın hem desteğini almaya çalışır, hem de bunu artık Avrupa Birliği'ne ve Birleşmiş Milletler'e belə götürmeye başladılar. Bilirsiniz ki Fransızların da desteğiyle Birleşmiş Milletler Güvenlik Konseyi'ne çıkardılar bu meseleni ve onları Azerbaycan'ı suçluyorlar güya öz dırnağ arasında. Suçluyorlar. Özleri terör eylemleri gerçekleştirir ve bilirik ki bunun isterseniz soruya geçirsiniz yoksa ben devam edeyim Kerim Bey. Hocam soruya geçerik ama bir tane de ben bugün bir video gördüm, onu da çok dikkatimi çekti. Hatta bunu böyle diyeyim ki hem dikkatimi çekti hem de ilginç geldi bana. İran'da dünen itirazlar vardı bu Paşinyan iktidarına karşı. Ama bir slogan orada çok dikkatimi çekti. Bilirsiniz, Güney Azerbaycan'da çok farklı şuarlar vardı, seslenir. En sonunda azadlık, adalet, milli cumhur. Ama uzun illerde bir slogan başından vardı. Başından beri olan en başlıca şuardır Güney Azerbaycan'da. Bəli. Bir de Güney Azerbaycan'da qədim Məhsih Harun bilir. Qədimdən bir slogan vardı. Rus, Fars, Erməni, bunlar Türk'ün düşməni. Ancaq dünən İrəvanda bir slogan edildi. O da budur ki, Rus, Türk, Azeri, herhalde Azerbaycanlıları qəst edir. Rus, Türk, Azeri, bunlar Ermeni düşməni. Və Ermənistanda neler olur? Bunlar ne oldu ki, xüsusi ilə hamımız Rusiyanın Ermənistandakı etkisini, özellikle Qarabağ sürecinde Ermənistan necə yanında yer aldıqlarını bilirik. Bu bir tərəfdən də neyi göstərir? Yani Ermənistanda, İrəvanda bu sloganın verməsi nə mənaya gəlir? Bəli, çok güzel bir sorudur. Bilirsiniz ki, burada birincisi bu şey meselesinde ilk defadır ki Rusya, Rus barış gücü dediğimiz sülh məramlılar Azerbaycan'ın haklı tələbini de olumlu karşılıyorlar. Ve bilirsiniz ki, indi orada sivil protestocular var. Həm görüntülərdə ona aiddir. Görüntülərdə var və bunu haqlı olaraq Azərbaycanın tərəfinin tələblərini haqlı olur olaraq görür Rusiya. Və burada bu da demək ki o Fars rejiminin xoşuna gəlmədiyi üçün Rusiyanın biraz bu məsələdə Azərbaycan tərəfində nisbətən göründüyünü gördüyü üçün bu ona əlbəttə ki buna qarşı bir tavır alır. Və bu şuarın arxasında duran səbəb də məncə budur. Çox ilginçdir. Hocam, indi o zaman belə deyək, mövzumuza gəlsək, Qarabağda nələr baş verir? Mən mövzuyu açmayayım. Çünkü böyle bir şey var. Ben özellikle İran medyasını takip edirdim. Böyle yazılır ki, hatta bir haber ajansı yazmış ki, Azerbaycan Ermenilere o tabirle deyirəm, qan qusturur, orada Ermenilerin elektriğini kəsib, qazını kəsib, qıda yollarını kəsib, Ermeniler bu durumda, o durumda. Hakikaten Azerbaycan, ya ben peşimle varmıyorum ama sizin ağzınız. Üzr istəyirəm, sözü kəsdiyim üçün. O Fars mediasına işarə elədi. Yazıda olsa, Qarabağ savaşında da yaz tutmuşdular hamısı. Səhərdən axşama Fars mediası ermənilərin, yəni ermənilər bir bədən ermənilçini önəmirdilər ki, Fars mediası elindi. Yeri gəldiyində PKK-çılıq da elində. Yəni, hər kəs bizimlə sorunu olsa, onun tərəfindədirlər. Buyurun, bunu əkləm. Hətta Gülhar Hocam, sualınızın cevabını indi sizden alaq. Bir de geçen günlerde Birleşmiş Milletler İnsan Hakları raporunda bir meseleye de şahit olduk. Dünya
İran'da insan hakları ihlali olur diye seslendi. Ermenistan İran'ın lehine ses verdi. Yani bunu da bu faktörde destek etmedi. Bəli, İran'da sanki insan hakları ihlali yokmuş. Məhsəh xanım da çok güzel dedi. Qarabağın savaşında, 2. Qarabağ savaşında 91'den sonra inanın ki, siz ki bilirsiniz, yani burada bəzi ləhcələr deyəm, İran dövləti, İran opozisyonu və Fars mediası ermənilərdən daha bətər ermənicilik edirdi. Və kəsinliklə sanki Azərbaycan sanki dırnaq arası orada soyqırım düzəltir kimi. İndi də baxırsan, görürsən ki, elə tərs məlumatlar verir ki, sanki dəfalarca Azərbaycan Cumhurbaşqanı Sayın İlham Əliyev deyib ki, Xankəndidə və Qarabağda olan ermənilər bizim vətəndaşımızdır. Diğer etnik gruplar necə hansı haqlara sahiblərsə, türklər və digər etnik gruplar elə ermənilər də haqlara sahib olacaq. Bunu Cumhurbaşqanı səviyyəsində söyləyir bunu Azərbaycan Cumhurbaşqanı. Sabahlarına gəlib sözünü, özü öz sözünü geri ala bilməz. Bunun beynəlxalq məsuliyyəti də var. Amma İran mediası yox, tərs göstərir. Sanki Azərbaycan orada cənayət törətir, kimin mediyaya yansıtır. O yüzden sizin ağzınızda yaşayacak. İndi Qarabağda neler baş verir? İnsanlar niye orada eyləmə gediblər, gecəyi gündüzə qatıblar, oradan çıxmırlar? Bəli, çox gözəl. Doğru deyirsiniz, bir çox səbəbləri var. Birinci dediyimiz kimi, Azərbaycan tərəfi rəsmi ağızdan, yəni bu dediyimiz məsələdə Azərbaycan mövqeyini ortaya qoydu. Və deyir ki, bunlara da garanti verir və onlara güvəncə verir və deyir ki, sizin bütün Qarabağda yaşayan erməni əhalinin, erməni sakinlərinin həyatını, güvənliyini biz Azərbaycan dövləti olaraq biz hər cürlü garanti edirik. Bunu deyir. İndi baxın, siz dediğiniz suala gəlincə, yenə də baxın, uzun illərdir eyni senaryonu, eyni senaryonun necə işlədiyini görürük. Ermənistan yenə də təbliğat maşınını işə salıb. Bütün gerçekleri sapıtaraq, değiştirerek, onları təxrib eləyərək, tamamıyla başka cür özü terör eylemleri eləyir, özü silah taşıyır Qarabağa durmadan. Biz bilirik ki, bu Laçın koridorunda bu eylemin səbəbi də budur. Əsas səbəbi nədir? 2 ildir durmadan bu yoldan Qarabağa Ermənistandan silah taşınır. Hətta o dərəcəyə gəlib ki, təcili yardım maşınları, ambulans dediğimiz ambulanslar da belə Qarabağa silahlar daşınır. Terör eylemleri için hazırlıklar görülür. Bir taraftan baktığınız zaman yine Qarabağdan, bir taraftan Ermənistandan Qarabağa qeyri-qanuni şekilde silah gedir. Bir taraftan da bu torpaqlarda Azerbaycan'ın ərazisi olan, Azerbaycan suveren dövlətinin ərazisi olan bu bölgelerde qeyri-qanuni şəkildə qazıntılar aparılır, mədənlər, ocaqlar orada dağıdılır, talan edilir. Yəni bizim milli sərvətimiz bu saat orada Qarabağda ermənilər tərəfindən, Ermənistandan gedən ermənilər tərəfindən talan edilir və Ermənistana aparılır. Bunu həm bir tərəfdən talan edilir. O zaman Fransa şirkətləri də var deyə duydum. Bəli, onun üçün Fransa elə bu aktivdir bu məsələdə. Və bir də bunu edərkən çox böyük bir ekolojik dəngələri pozurlar orada. Tarazlığı pozurlar, bir ekolojik fəlakətə ekolojik cinayət törədirlər orada. Həm bir qeyri-qanunu bir orada talan edirlər, Azərbaycan sərvətini daşıyırlar. Bir tərəfdən oraya iki yolunu gedir. Bir tərəfdən silah daşıyırlar qeyri-qanuni şəkildə, bir tərəfdən Azərbaycan sərvətini yenə qeyri-qanuni şəkildə Ermənistana daşıyırlar, dünya bazarlarına çıxardırlar. Bir tərəfdən də ekolojik, Azərbaycan üçün ekolojik bir fəlakətə, cinayətlərə səbəbiyyət verirlər. Buna görə əlbəttə ki, bu Azərbaycanı, Azərbaycan ictimaiyyətini, Azərbaycan dövlətini əlbəttə ki, bu rahatsız edir və haqlı olaraq buna karşı itirazını bildirir. Ona göre de Azerbaycan tarafı Qarabağda silah, terör eylemleri için silah taşındığını ve iki şey gösterir. Bir de dediğim kimi Azerbaycan milli servetlerinin talandığına dair belə bir ve cinayetler, ekoloji cinayetler törədildiğini Birleşmiş Milletler'e şikayet bildirip Azerbaycan devlet olarak. Budur yani, durum budur. Ve buna o karşı olarak ve 2 ildir ki dediğim kimi Qarabağ Savaşı'nda bizim Azərbaycanın o haksız 30 illik o işgaldan sonra
Ve bilirsiniz sadece işgal olmadı. Azerbaycan Türklerine karşı çok büyük kırgınlar, soygurumlar ettiler Ermenistan tarafı. Ve buradan sonra bizim 2. Qarabağ savaşımızla, 44 gün savaşla biz öz dede baba torpaqlarımız, öz qanuni torpaqlarımızı geri aldıq. Ve indi de biz bir barış anlaşması imzalanıb. Ve bunun bir çox 10 maddelik, bunun 9. maddesinde bu Laçin koridoruyla necə açılır, indi açıqdır, aktivdir. Necə Ermənistanla Qarabağ arasında, bu Azərbaycanla Qarabağ Ermənistan arasında bu kanal vası, bu yol vasitəsilə her cür iletişim, nəqliyyat vasitələri gedib gəlir, her cür yük daşınırsa, eyni şəkildə bu 10 maddelik anlaşmanın 9. maddəsinə görə Zəngəzur koridoru da açılmalıydı. Eyni şəkildə Qarabağdan Naxçıvana da yol açılmalıydı və bu 2 ildir bu dediyim kimi gecikdirilir. Və nə oldu? Azərbaycan tərəfi etirazlarını bildirdi Ermənistan tərəfinə dəfələrlə. Ancaq cavab almayınca Azərbaycan sivil qruplar, sivillər, vətəndaşlar, sadə vətəndaşlar Qarabağa getdilər və Ağdərə yolunu üzərində durublar. Yol açıqdır. Baxın, başdan sona təxribat, erməni təxribatı bu yolun bağlandığını deyirlər. İran tərəfi də belə iddia edir. Güya Azərbaycan tərəfi o yolu, Laçın yolunu bağlamış kimi. Halbuki yol açıqdır. İndi də humanitar yardım ora gedir. Hər cür yardım göndərilir. Sadəcə maşınlarda silah olub olmamasını yoxlayırlar ki, bu Azərbaycan tərəfinin ən təbii haqqıdır. Heç bir millet, heç bir dövlət öz torpağına qeyri-qanuni şəkildə silahların girməsinə izin verməz. Və burada bu şaxtada, bu soyuqda, bilirsiniz, sıfırın altında soyuq var indi Qarabağda və bu şaxtada, bu sazaqda, bu soyuqda bizim vətəndaşlarımız doğrudan da böyük bir cəsarət və bir dözüm göstərərək buna qarşı etirazlarını bildirirlər. Və mən sizə onu da oxuyayım. Baxın, etirazlar arasında nə deyirlər? Bəyanat verdilər. Çox da gözəl, qısa bir bəyanat. Bir-iki cümləni oxuyayım. Yazıblar ki, bəyanatlarında bu sivil eyləmin iştirakçıları. Buyurun. Biz iştirakçıları olaraq Laçın yolunun hərbi məqsədləri üçün istifadə olunmasına, təbii sərvətlərimizin talan edilərək ölkədən çıxarılmasına son qoyulmasını tələb edirik. Laçın-Şuşa-Xankəndi yolu Azərbaycan Respublikasının suveren ərazisidir. Biz həmçinin Azərbaycan hakimiyyətinin Rusiya sülhməramlı kontingentin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində qanunsuz erməni silahlı dəstələrinin erməni əsilli sakinləri təhdid etməsinə, baxın bu da var, erməni, Qarabağ erməniləri demək ki, Azərbaycana qarşı hər hansı bir eyləm keçirtmək istəmirlər, onlara qarşı belə təhdid edilir. Ermənistan tərəfindən Qarabağ ermənilərinə. Və bunu çox gözəl vurgulayıblar burada bu bəyanatda. Deyilir ki, Rusiya müvəqqəti yerləşdirilən Azərbaycan ərazilərində qanunsuz erməni silahlı dəstələrinin erməni əsilli sakinləri təhdid etməsinə, onların Azərbaycana reinteqrasiyasına, yəni yenidən birləşməsinə, bütün vasitələrlə mane olmasına qəti etiraz edirik. Biz erməni əsilli sakinlərlə birgə yaşayışa dəvət edirik. Vətəndaş cəmiyyəti iştirakçıları olaraq Qarabağda yaşayan erməni əsilli vətəndaşlarımızın humanitar problemləri olduğu halda onların aradan qaldırılması üçün bütün resurslarımızı, yəni elimiz bütün ehtiyatlarımızı səfərbər etməyə hazır olduğumuzu bir daha bəyan edirik. Baxın, bundan açıq, bundan sülh sevər, bundan barış sevər. Daha nə ola bilər ki? Hətta o Qarabağdakı ermənilərə də onları hər cür yardım, dəstək, bir Azərbaycanın eyni hüquqlu vətəndaşları olaraq Qarabağ ermənilərini də qucaqlayırlar, onlara hər cür dəstək verməyə hazır olduqlarını da dilə gətirirlər. Bu çox önəmli bir bəyanatdır. Ona bildiyincə bu bildirini yaymaq lazımdır bu eşikdə və burada Ermənistan tərəfinin yanlış mövqeyini, təxribat apardığını və gerçəkləri satdırdığını, dəyişdirdiyini mütləq bildirmək lazımdır. Hocam, Ermənistan, Ermənistan, kəndə bir şey soruşurdunuz, bağışlayın. Buyur, lütfən. Aha, sağ olun. Əslində Ermənistan
Oradakı Erməni əsilli və əslində Azərbaycan torpağında yaşayan bir mənalı Azərbaycan vətəndaşlarını da qullanmış olur. Yəni öz işğalçı amaçları üçün orada əslində Azərbaycan dövlətinə tabi olması gərəkən, yəni təbəiyyət şey mənasında deyirəm, vətəndaşlıq mənasında deyirəm, onların da həyatını, oradakı barışı, rifahı təhlükəyə salır. Yəni bir ovuc ermənini orada tutubdu, halbuki Azərbaycan da onların vətəndaş olaraq haqlarını deyir ki, mən arxasındayam və bunları qullanır və öz işğalçı amaçlarına yetişsin. Siz nə düşünürsünüz bu konuda? Bəli, bəli. Eyni şey, mən dediyim kimi iki səviyyədə, Azərbaycan dövləti iki səviyyədə, həm dövlət səviyyəsində, həm də millət səviyyəsində xalq olaraq bunun güvəncəsini, bunun qarantiyasını verir Qarabağdakı ermənilərə. Azərbaycan da deyil, mən onların bütün hər cür güvənliyini sağlamaq istəyirəm, onlara bunu təmin etmək istəyirəm. Azərbaycanlı vətəndaşlar da, sivil protestoçu, o etiraz gördüyümüz, görüntülərdə gördüyümüz insanlar da bunu açıqca öz bildirilərində, öz bəyanatlarında bildirirlər və deyirlər, biz sizə hər cür dəstəyə razıyıq, sizə hər cür humanitar yardım etməyə, insani yardım etməyə hazırıq və sizin də təhdid edildiyinizi Ermənistan tərəfində, çünki Ermənistan orada barışın davam etməsini istəmir, ona görə oraya qanunsuz yollardan silah göndərir və onlar da buna Ermənistan bu siyasətinə cavab vermədikləri üçün Qarabağdakı erməniləri sıxışdırırlar, təhdid edirlər açıqca. Bəli. Hocam, ermənilərin sayısı? Bəli, bəli, orada Qarabağda Azərbaycan eski rəqəmləri bilirəm, eskidən 145 min idi, çox eskidən, amma indi nə qədər var bilirsiniz də, bir çox Rusiyaya getdi, bir çox Ermənistanda, amma yenə bir kütlə orada yaşayır, əlbəttə ki, orada yaşayan erməni, əslində erməni vətəndaşlar var, Azərbaycan vətəndaşları, erməni sakinləri var, erməni əhali var və onları da bilirsiniz, o iştirakçılar, o aksi iştirakçılarının ilk gündən videolarını izlədim, onlara yeməklər aparırlar, onlara ermənicə bilən yaşlı insanlar onlara müraciət edirlər və deyirlər bizim məqsədimiz sizi qorxutmaq, sizi incitmək deyil. Biz bu qədər erməni var yaşlı, yəni Qudey Azərbaycanda. Bəlli bir nüfus var erməni. Qudey Azərbaycan, yəni Bakıda məsələn. Bəli. Hocam, çox təəssüflər olsun ki, təəssüflər olsun ki, bu gün Ermənistan dediyimiz doğrudur, beynəlxalq hüquqlu, beynəlxalq ilişkilərdir. Artıq dövlətlərin, o nation state dövlətlər, sərhədlər bəllidir. Amma həmən bu Ermənistanda zamanında çox uzaq deyil. Yəni bir əsr belə deyil, bundan qabaq nüfusunun böyük əksəriyyəti türküdür. Amma bugün türkçədən xəbər qalmayıbdır. Amma buna rağmen, Məhsə xanım dediyi kimi, Azərbaycan türkləri o qədər xoşgörülüdür ki, hər şey rağmen yine öz içində başlayır. Azərbaycan Cumhurbaşqanı garanti verir, deyir, bax, mən sənin bütün haqlarını verəcəm. Bunun için çox belə göz açıq olmaq gerekmiyor. Bugün Azərbaycanda nüfusun %100-ü türk deyil ki, Quzey Azərbaycanı qəst edirəm. Misal üçün, nüfusun %10-u deyər etnik qruplar. Azərbaycanda hər hansı bir etnik deyə bilməz ki, mən öz analı dilimdə oxumaq istəyirəm, oxuya bilmirəm. Və ya bir türk ilə aynı haqlara sahib deyiləm. Yəni, Azərbaycanda həqiqətən bu mənada bir demokratik gəlişmə vardır ki, dünyanın bir çox ölkəsində biz buna şahid deyilik. O yüzden misal üçün deyirəm, mən o ermənilərin yerinə olsam bunu misal üçün deyirəm, düşünərəm, baxaram, çıxaram. Yəni, mənim bir vətəndaş olaraq hansı ölkədə daha rahatam? Bir insan olaraq hansında daha çox? Bu günlərimə Ermənistan dövləti, xüsusilə Ermənistan diasporası və lobiləri Qarabağdakı erməniləri sadəcə suistifadə edirlər. Onları qullanırlar öz hədəfləri üçün. Buna qatqı eyni zamanda İran da bu məsələdən istifadə edir. Haradaysa 2 həftə, 3 həftə bundan qabaq idi ki, Azərbaycan mətbuatı da yanılmasa 14 ya 15 İran vətəndaşının ki, Xankəndiyə getmişdilər, onların da getməsi tamamen bəllidir. Onların pasaportlarını bilə yayınladı Azərbaycan və bu məsələyə əşrafiyyətinin olduğunu tamamen göstərdi. Hocam,
İran ne istir bu meselede? Yani niye Qarabağ olayının çözülmesini istemir? Acaba bu mesele sadece Azerbaycan'la olan düşmanlığından mı kaynaklanır? Yoksa Güney Azerbaycan korkusu da buna elave etmiyorlar? Elbette ki. Birinci bunu diyeyim ki çok güzel dediniz. Ermenistan, Ermenilerin hiçbir zaman devleti olmayıp ve Rusya'nın yardımıyla 200 yıl önce bir devlet, Azerbaycan toprakları üzerinde Ermenistan devleti kuruldu. Bu yetmezmiş gibi bir de Qarabağ'a bilirsiniz ki Ermenileri yerleştirdiler. Ve çok yakın zaman 1970'li yıllara kadar orada bir abide var idi. Qarabağ'a köç etmelerinin 150 illiğine münasibetiyle orada Qarabağ'da Ermeniler özleri, öz elleriyle orada anıt ucu atmışdılar. Abide ucu atmışdılar ve oraya gelme olduklarını, Qarabağ'a gelme olduklarını bir abideleştirmişdiler. Ama Qarabağ meseleleri başlayan kimi 80-ci iller sonunda o ilk işlerinden biri de o abideni dağıttılar Ermenileri özleri. Ve bunların devleti olmadığı için devlet, sonradan devlet olublar ve indi de Qarabağ zəfərini Azerbaycan'ın hele de həzm etmeyiblər. Ona göre de hele de bu cür bir çox anlaşmalara bakın bunlar hüquq, beynəlxalq hüquq normlarına göre devletler arasında bir anlaşma imzalanıb. Ermənistan tarafı bu anlaşmaya da yanaşmır. Baxın. Ve bunu yanaşmadığı kimi üstüne düşen öhdəlikleri yerine getirmediği kimi yine de eski üsullarını el atıp bilirik ki dünyada Ermeni diasporası her zaman güçlü olur, çok güçlü lobilerden birisidir ve bunu Fransa'da, Amerika'da bunu her zaman bunlar iki iliydi onlar zayıflamıştı, yeniden özlerini göstermeye başladılar, yeniden yalan təbliğat, Azerbaycan'ı cinayetkar kimi göstermek, Azerbaycan'ı kimi saldırgan kimi göstermek. Bu da onların her zaman olan Ermeni təbliğatı, propagandasıdır. Bu da onun davamıdır. İran meselesine gelince, Qafqaz'a baktığımızda, Qafqaz bölgesine baktığımızda, 30 ildir Cumhuriyetler bağımsızlığını kazananlar bu yana iki tane büyük eksen var. Birisi Türkiye, Azerbaycan, Gürcistan eksenidir ve Xəzərin otayında Türk Cumhuriyetleri ile devam edir. Birisi de bu batıdan doğuya giden, yani qərbdən şərqə giden bir eksen, bir zolaq, yani siyasi anlamda. Bir de bilirik ki kuzeyden güneye. Bu da Rusya, Ermənistan ve İran'dır. Bunlar da 30 ildir bu üçü bir arada bu Qafqazdaki siyasete bu iki güç, iki önemli aktörler böyle gruplaşıblar ve dediğim kimi bu ikinci eksen olan kuzeyden güneye inen Qafqazdaki eksen içinde Rusya, Ermənistan, İran ki yer alır. Bunlar her zaman siyasetleri, Qafqaz meselesinde siyasetleri her zaman birbiriyle örtüşüp birbirine uygun olup. İndi son günlerde, son dönemlerde biraz Rusya'nın mövqeyinde bir değişiklikler var. Ama Ermenistan'la İran'ın mövqeyinde hiçbir değişiklik yoktu. Tam tersine gittikçe daha da saldırgan, daha çok Azerbaycan'a karşı təxribatçı mövqeyde gitmeye devam edirlər. Buyurun. Çok sağ olun hocam. Hocam bir de yarın İzmir'de olacak tedbirle bağlı sizin bir de belə deyək ki, bir akademisyen kimliğinden bundan cevap vermenizi istedim. Cemal Bey'le birinci programda danıştık meseleni. Xüsusi ile hem Türk dünyasında hem uluslararası camiada Güney Azerbaycan meselesini bir sorun olarak, yani sorun dediğimde bu kimliğin, Güney Azerbaycan cürenin haklarının tanınması mənasında qəst edirəm. Necə tanıtmaq olar bu məsələni və neler etməmiz lazımdır? Xüsusilə bu xüsusda Güney Azerbaycanlı milli aktivistler, milli təşkilatlar nə etməsi lazımdır? Yəni sabahçı, belə deyək, formu nəzərdə alaraq. Bəli, çox gözəl. Elədir, bu çok önemli bir forum olacak. Uluslararası ikinci Güney Azerbaycan ikinci forumu çok tarixi bir dönemde, hassas bir dönemde keçiriləcək. Ve bence burada bu tarixi bir forumdur, tarixi bir kürsü olacak ve tarixi bir çıxışlar
mesajlar, demeçler verilecek o gün. Bunun için biz her imkanımızla, her olası, her fürsətdə Güney Azərbaycanı tanıtmalıyıq. Her yönüyle tanıtmalıyıq. Güney Azərbaycanın, Güney Azərbaycan sorun deyil, Güney Azərbaycanın 100 ildən bəri sorun yaratmağa çalışırlar Güney Azərbaycanda. Baskılar var, zulümler var, haqqıları tapdalanır, ən təməl insan haqqları tapdalanır, dil haqqı tapdalanır, mədəni haqqları tapdalanır, hər cür ekonomik, siyasi, hər cür haqqları tapdalanır və buna qarşı aydınlar, Güney Azərbaycan, Azərbaycan aydınları, Türk dünyasını bir farkındalıq deyirlər, bir bilinç yaratmaq, Güney Azərbaycanı tanıtmaq, hər yönüyle tanıtmaq, bir, bu bölgənin Türk dünyası için önemli olduğunu, stratejik bir bölge olduğunu ve bu Türklüğün en dinamik, Türk dünyasının en dinamik Türklerinden birisi, belki de birincisi olduğunu günümüzde. Bunu tanıtmalıyıq, bunu bildirmeliyiz. Her yönüyle, çünkü her zaman bilirsiniz ki, bilgisizlikten her zaman sıkıntılar yaranır. Sıkıntıların esas sebebi bilgisizlikti. Biz de elimizden gelen bütün fırsatlarla Güney Azerbaycan'ı tanıtmalıyıq, Türkiye'mizde tanıtmalıyıq, Türk dünyasında tanıtmalıyıq ve bütün dünyada tanıtmalıyıq. Biz demokratik geleneklere, devlet geleneklerine sahip Türklerik ve Güney'imizi tanıtmalıyıq her imkanda, her kürsüde, her platformda, beynəlxalq təşkilatlarda, mədəniyyət, mədəni platformlarda, kongrelerdə, konferanslarda, her cür imkanla biz bunu tanıtmalıyıq. Və əlimizdə də çox geniş imkanlar var. Özellikle Güney Azərbaycan olan aydınlarımız uzun illərdir, 40 ildir, 30 ildir eşikdə olanlar artık o yaşadıkları ölkələrlə çok güzel əlaqələrə, sıx ilişkilərə sahibdirlər və bunu çok güzel bir şəkildə yararlanmaq lazımdır. Güney Azərbaycanı tanıtmaq lazımdır. Olduğu kimi tanıtmaq lazımdır. Çünki o qədər bilgisizlik və fərqli düşüncələr yaradılıb ki, hətta bilirik ki, indi bu saat belə Fars mediası, dünyadaki İran mediası çok güçlüdür, Fars mediası deyəlim, çok güçlüdür, çok geniş təbliğat aparırlar. Amma Azərbaycan məsələsinə gəlincə, Azərbaycanda olub bitənlərə qarşı bilirik ki, ögey münasibət var, soğuk münasibet var, yokmuş gibi davranırlar. Bəli. Çok teşekkür ederim Sayın Gülara Hocam, var olun, minnettarım. Haradaysa programın son dəqiqələrindəyik. Eğer son söhbətləriniz varsa buyurun, daha sonra Məhsə Hanım sizinle bu programı bağlamış olaq, bugünkü programı. Gülara Hocam, eğer son söhbətləriniz həm sabahçı programla bağlı, həm bu Qarabağdakı son gəlişmələrlə bağlı varsa, buyurun, daha sonra bugünkü verişin sonuna gelmiş olarak. Bəli, bu Qarabağdakı məsələlə bağlı, oradakı dost, oradakı dəyərli insanları, bu dediğim kimi Soyuqda, Şaxtada, orada olan çox və durmadan da sayıları artır bilirəm, Bakıdan avtobuslarla getməyə devam edirlər, çadırlarda, baxın, aşağı eşikdə, Soyuqda bu eylemlerini sürdürürlər, sağ olsunlar, var olsunlar. Bu gözəl bir vətəndaş cəmiyyətinin, sivil cəmiyyətin, sivil toplumun bilincinin, şuurunun arttığını göstərir və onlar çox doğru yoldadılar və Azərbaycan tərəfinin çox haqlı bir tələbi var. Bu Ağdara yolunun da olmalarının səbəbi Xankəndinə gedən yol Azərbaycan torpağıdır. Suveren, bağımsız Azərbaycan dövlətinin öz torpağıdır və burada haqlı olaraq Azərbaycan tələbi, Azərbaycanın tələbi budur. İstər dövlət, istər sivil toplum, vətəndaşlar tərəfindən tələb budur ki, bu burada gömrük və sərhəd məntəqəsi qurulsun. Çünki bunlar görür ki, 2 il keçib və 2 ildə nə silah, qanunsuz yollardan gedən silahların qarşısı alına bilmir. Bunun da tək yolu, dediyimiz kimi, orada sərhəd və gömrük məntəqəsinin yaradılmasıdır. Bu Azərbaycanın haqlı tələbidir, bu qanuna görə də doğrudur. O dediğim kimi 10 maddəlik anlaşmamızda yer alan qanunu haqqımızdır. Biz bunu haqqımızı yerinə yetiririk. Bu bizim doğal haqqımızdır. Yəni bu anlaşmadan irəli gələn bir haqqımızdır. Onları alqışlayıram, o bu sivil öyrənmələrini və çox mədəni şəkildə
Ermeni halkına da müraciətlərini, Ermeni sakinlərə, oradakı Qarabağın sakinlərinə müraciətlərini də alqışlayıram, sağ olsunlar. Azərbaycan məsələsinə gəlincə dediyimiz kimi bu forum çox önəmli bir forumdur və burada Azərbaycanın ilk dəfə Güney Azərbaycan təşkilatları geniş sayda, geniş yelpazədə və geniş çərçivədə, çox geniş fərqli-fərqli təşkilatlar, televiziya, media mənsubları, qazetəcilər, çox dəyərli aydınlarımız gələcəklər, bir araya olacaqlar, bir arada olacaqlar və hamımızın ürəyi bir yerdə atacaq o gün və orada bütün dostlarımı, bütün soydaşlarımızı, o günün, o tarixi günün bilincində olaraq mesajlar verməyə, danışmağa dəvət edirəm və o günün çox önəmli, tarixi bir gün olduğunu dediğim kimi unutmamalarını rica edirəm. Sayın Hocam, çok teşekkür ederim. Azərbaycanımızın güneyinə bu desteğin, mənəvi desteğin çok ihtiyaç vardır. Ve bu desteği de bu forumda bence en yüksek seviyede bu Azərbaycanımıza, güneyinə, Azərbaycanımızın güneyinə en yüksek seviyede o mənəvi desteğin gideceğine de inanıram. Çok teşekkür ederim Sayın Gülər Hanım, hocam. Elədir, mən sosial mediyadan da bunu gözləyirəm. Hər bir fəaliyyətçi xaricdə olur, içərdəki soydaşlarımıza, bacılarımıza, qardaşlarımıza ciddi şəkildə bir ümid yaranır və bu da xüsusilə bu formuda və digər etkinliklərdə etkisi olan bütün dostlarımıza, milli fəallarımıza təşəkkür edirəm. Eyni zamanda da bugün ekranda da göründüyü kimi Azərbaycanın şərəfli, şanlı Qarabağ torpağında, belə deyək, tarixi torpağında o isti soyuq demədən, o havanın siz də demişkən sifrin altında, mənfi sifrin olmasına rağmen, amma vətən eşqinə orada növbət çəkirlər Azərbaycan üçün. Onlara da eşq olsun deyirəm, təşəkkür edirəm, var olsunlar. Nə gözəl ki, Azərbaycanımızın belə yiğidləri var. Gülər hocam, sizə çox təşəkkür edirəm. Mənsi xanım, son söhbətlər sizin, o yüzden buyurun, sizi dinləyək. Və sizin də bu proqramı, bugünkü proqramı bağlamış olaraq. Evet, çok sağ olun, kıymetli hocalarım, aziz izleyiciler. Ben de istedim orada, Qarabağda, kışta, şaxtada, min bir əziyyətle vətən keşiyində olan bütün həmvətənlərimə buradan salam göndərim. Bir tərəfdən də Azərbaycan toplumunu nə qədər insan sevər, demokrat və insan həyatına, varlığına sayğısı olan bir toplum olduğunun örneğini de dünyaya göstərdilər. Neçə ay qabaq minlərcə şəhid vermişik, ancaq gedib orada onlar üçün yemək götürürlər, qıda götürürlər və deyirlər ki, sizin güvəncəniz altındasınız. Bu da dünyada örneği çox nadir olan bir hərəkətdir. Həqiqətən Azərbaycanlı olduğuna görə bir daha fərəhlənirəm. Var olunuz, bizi izlədiyiniz üçün çox sağ olunuz. Gələn görüşə dək, özünüzdən müəyyət. Sağ olun. Sağ olun, teşəkkür edirəm.